Thank you biləmi. Bu nə həşamam həyatımın məhv elədi. Mən narkomaniyanın, narkotikin yarada biləcəyi fəsaddları bilirəm. İnsan həyatını necə dəyişəcəyini, pis tərəfə alt üst edəcəyini bilirəm. İnsana maddi, mənəvi, psixoloji vura biləcəyi ziyanlardan xəbərdaram. Ona görə də mən heç vaxt narkotik vasitəni, belə deyim, istifadə etməyə Maraq göstərməmişəm, marağım da olmuyor. Ümumiyyətlə narkomaniya sosial psixoloji bir problemdir. Ona görə psixologiyanın çox sahələri vardır. Onlardan ən mühüm sahəsi də sosial psixologiya sahəsidir ki, bu məsələ orada araşdırılmalıdır. Narkomaniya nədir? Narkomaniya yunanca narki. Yəni donub qalmaq Maniya psixi pozuntu bir də dəlilik deməkdir. Sözündən götürülmüşdür. Narkomaniya demək üç bir həş narkomaniyasına bölünür, bir də opiy narkomaniyasına. Həş narkomaniyası burada bu il arasında nəşə çəkmək adlandırılır. Bunda müxtəlif növləri var: xaras, plan, zura məlyoxanovlar hər hansı elə bir həşir narkomaniyasına növünə aidli həşir çatənəsindən alınan demək maddədir. Bunu ən çox siqaretin tərkibinə qatıb siqaret çəkmək yolundan istifadə edirlər. Lakin ikinci qrup opioid narkotik maddələr demək bunlara da morfin, amnapromadol, həm sintetik yolla, həm təbii yolla alınan narkotik maddələr daxildir. Bunlar da demək əsasən həm demək iləmək yolundan istifadə edirlər. Yəni ən çox yayılmış kirayindir. Yəni o kim qruplar qoç maddələri içində ən çox yayılmış kirayindir. Kirayin də ağ toz halında olan maddədir. Bunu xəstələrin bəziləri demək iyləmə yolundan istifadə edirlər. Əksəriyyəti vena daxili inyeksiya üsulundan istifadə edirlər. 2009-cu ilin müvafiq dövründə narkotiklərin qanunsu dövrəsi ilə bağlı 85 cinayət faktlaşdırılmışdır. Həmin 85 cinayət faktından 35-i narkotiklərin satışı, 50-si isə saxlaması ilə olmuşdur. Bundan başqa aşkar olunmuş faktlar üzrə 25 kq-a qədər narkotik vasitə dövrədən çıxarılıb çıxar dövrədən çıxarılmışdır. Hal-hazırda qeyd olunan sahələ bağlı tədbirlərimiz davam ettirilir və mütəmadi ə, şəhər polisi idarəsinin rəhbərliyinin nəzarətindədir bu iş və bununla bağlı mübarizəmiz davam ettirilir. Şəhər əhaliqalisin istər narkomaniya diaqnozu olan xəstələrin sayı başqa regionlarla müqayisədə o qədər də yüksək deyil. Bu eyni zamanda amma artım var. Artım da onu göstərir ki, əvvəllər sər xronik alkoqolizmə, sər narkomaniya uzun xəstələr. Həkim narkoloqlar bura gətdikdə çəkinirdilər, utanırdılar, nə bilim, daha doğrusu bəzən qorxurdular. İndi hal-hazırda bu əlamətlər tədricən azalır və aşkarlama mən deyirəm ki, aşkarlama yaxşılaşır. Hal-hazırda Gəncə şəhərində 396 nəfər narkomaniya diaqnozlu xəstə var. İl ərzində, 9 ay ərzində 26 nəfər birinci dəfə narkomaniya diaqnozunu qeydiyyatı götürülüb 16 nəfər dispansa qeydiyyatından çıxarılmışdır. Dispansa qeydiyyatından çıxarılanlar adətən yaşayış yerinin dəyişməsinə görə, məhkum olduqlarına görə və də dünyasının dəyişməsinə görə dispansa qeydiyyatından çıxarılır. Və əksər hallarda uzun müddət 5 ilə qədər narkotik maddə qəbul eləmiş şəxsin onda sağlamlıq diaqnozunun dispansa qeydiyyatından çıxar Deməli billəri təxminən 43 cinayət fakti dedim də, aşkar edilibdi. 43 cinayət faktından hardasa elə 44-45 nəfər, təxminən 45 nəfər həbs olunubdu. Onlardan deməli 25, 45 yaş, 50 yaş arası vətəndaşlardır. Onlar əvvəllər məhkum olmuşlar da var. Keçənləri olmub amma billəri biz qadın da həbs edərmik ki? Və bu da acı həqiqətdir ki, Çox təəssüflər olsun ki, artıq bizim gənc qızlarımıza da bu sırayət etmişdi. Qadınlarda da bu hal var var. Bunlarla da mübarizə aparmaq lazımdır. Bu günün qadını, qızı sabahın anası deməkdir. O həyata sağlam övlad bəxş etməlidir. O hansı bədənindən, hansı deyək ki, zəhərlənmiş bədənindən sağlam övlad cəmiyyət üçün verə bilər. Təbii ki, ilk dəfə narkotik maddəni qəbul edən insan mən narkoman olacağam deyə bu maddəni qəbul eləmir və ya xod e, ilk dəfə içki içən insan mən alkoqolik olacağam deyə bu maddəni qəbul eləmir. Buna siqareti də əlavə olmaq ki, ilk dəfə siqaret çəkə, çəkən mən siqaret çəkən olacağam deyə bu maddəni qəbul eləmir. Elə e, bunun ilk e, təbii ki, e, əsas mənbəyi e, ilk dəfə insanın bu işlərə maraq göstərməsidir. Əvvəlcə əsasən bir dəfə dadmaq naminə dadılır. Sonradan isə bir dəfə dalmaqdan sonra istər-istəməz bu narkotik maddiyə meyllik əmələ gəlir. Əvvəlcə demək özlərini çox yaxşı hiss edirlər. Əvvəlcə bir dırnaq alasıb götürsək, kəf xatirinə qəbul edirlərsə, sonradan demək bu qəbul edilməyəndə dəhşətli ağrılara lomka deyilən bir termin var. Belə ki, bu xəstələrdə çox güclü ağrılar olur. Sanki ətrafları sümükləri doğranır, qırılır, heçünə mümkün olmur. Ona görə istər istəməz bu dəfə demək ağrılarını götürmək üçün müraciət edirlər. Əsasən mən deyərdim ki, bu günkü tədqiqatlarda isbat edir ki, bu xəstəliyə düşər olanlar əsasən yeniyetmələr və gənclər arasında üstünlük təşkil edir. Bunlar necə qəbul edirlər bunu? Axı biz bilirik ki, psixoloji baxımdan, psixoloji təhlildən, psixologiyanın yaş psixologiyası bizə öyrədir ki, hər yaşın özünə məxsus xüsiyyəti vardır və yeniyetmələrin və gənclərin də bu baxımdan mənfi emosiyalara meyllilikləri daha artıq olduğundan bunlar bir dəfə dadmaq xatirinə onu qəbul edirlər. Sonrakı prosesdə artıq bunlar ondan asılı vəziyyətdə qalır. O mənimin aslı deyil, mən nəhşədən asılıyam. Nəhşə məndən yox, mən nəhşədən asılıyam. Bu müddətdə tövbələmək nə bilmə. Bəlkə də ola bilər hava axsa tövbə eləyərəm amma hələ-şim özümdə o iradəni tapıb mən tövbə eləyə bilmirəm. Gənclər sanki bunu özlərinə bir yol seçmişlər və sonrakı prosesdə bunları o yoldan çəkindirmək qeyri-mümkündür. Ümumiyyətlə istər gənclər, istər orta yaşlı adamlar, narkomaniya, spirtli içkilərə alüdə olan insanlar Onlar hansı formada olurlar? Yəni bunlar artıq psixikasında pozuntuluq əmələ gəlir. Yəni biz normal insanlardan fərqli olaraq psixikasında pozuntuluq əmələ gəlir. Somatik quruluşları bunların artıq deformasiya uğrayır. Belə ki bel bükülür vaxtından çox əvvəl. Rəngində Nizami Gəncəvinin tibbi görüşlərində belə bir ifadə var. Deyir necəsən? Deyir rəngimə bax halımı soruş. Yəni bu insanın rəngi saralmış, solmuş vəziyyətdə sarı torpağı xatırladır son dərəcə bu cəmiyyətdən təcrid. Bunlar antisosial münasibət bəsləyirlər bizim mühitə, yəni normal mühitə. Belə bu müalicə vaxtı əsasən də narkomaniya, narkotik maddələrdən istifadə edənlərdə müalicə vaxtı fiziki asıllığa götürmək olur, lakin psixi asıllıq bunlardan demək çox çətinliklə bunlardan keçir gedir. Çünki bunlarda demək beyində dərin ocaq əmələ gəlir. Bu ocaqda bu müalicədən sonra, yəni bu, bizdən sonra demək bu xəstələrlərin psixoterapevtlər uzun müddət məşğul olmalıdırlar. Bunlarla söhbətlər aparmalıdırlar. Ümumiyyətlə bunların demək həyata qayıtmasında da həkimlərlə bərabər ətraf mühit, ailəsi, cəmiyyət hamı bir yerdə iştirak etməlidir. Yəni hamısı hamı sırf həkimin boynunda atmaqla demək bir şey düzəlməz. Nə, amma burada başqa bir amil də var. Əksərən mən hesab edirəm ki, əksərən ə, narkotik vasitələrə quruşanan ə, gənclər ə, problemli, psixoloji cəhətdən problemli, maddi cəhətdən problemli, həyatda bir çox şeydə uğursuzluqla qarşılaşan problemli gənclərdir ki, çarayını narkotikdə tapır. Bu əsasən dəmir çanq bölgəsindən gəlir narkotik vasitə. Burdan tranzit olaraq, yəni ola məlumatlarımız var, Gürcüstan Respublikasına da keçirirlər. Ona görə bu faktlarla bağlı da biz işləyirik. Demə əmələk məlumatlarımız var bu işlərlə bağlı. Bu narkotik ümumiyyətlə respubliyə əsasən qaçaqmalçılıq yolları ilə İran İslam Respublikasından gətirilir. Əsasən, yəni böyük əksəriyyəti İran İslam Respublikasından gəlir. Ceyranın qramı 100 manattan da da 100 dollardan. İndi hesablayın görün bu nə qədərdir. Məsələn, bu dəqiqə e, narkotik vasitələrin marixuana satışı ondan daha gəlirlədir. Məsələn, bunda 1 kilo narkotik vasitə marixuana olanda hər psixokarabkasında 5 qramdır. 5 qramı 50 manattan satanda görünə qədə gəlirlədir. Ona görə də bu zonada həm bitirmək, bəcərmək asatdır həmidə bəğa gedir. Bu dəqiqə hal-hazırda heç tapılmır. Burada narko biznesmenlərin potensial müştəriləri xüsusilə gənclərdir. Düzdür, burada 35, 40 yaşından sonrakı əhali qrupu da aiddir, amma mən hesab elirəm ki, əsas potensial müştəriləri, hədəf qrupları gənclərdir. Çünki gənclər həyəcanı, gənclər ekstrem, ekstremal şəraiti daha çox sevirlər və hardasa da buna maraq göstərirlər bilmədən, maraq göstərirlər sınamaq məqsədi ilə və narkotika ilə bir bəladır ki, əgər sınadılsa, nə qədər iradəli bir adam olsa belə, bu kim tərkibindən aslı da fiziki ona təsir edir və asıllıq yaradır. Azərbaycan Respublikası qanunvericiliyində narkotiklərin Qanunsuz dövləsilə məşğul olan şəxslər barəsində cinayət məsuliyyəti vardır. Belə ki, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 234-cü maddəsində nəzərdə tutulan əməlləri şəxs törətdikdə, ə, konkret olaraq narkotiklərin şəxsi istehlak miqdarından artıq saxladıqda Azərbaycan Respublikasının 234-cü maddəsinin 1-ci hissəsi ilə və onu satış məqsədi ilə özündə saxladıqda isə Azərbaycan Respublikasının 234-cü maddə, 234.2 maddəsi ilə E, cınaht məsuliyyət yaradır həmin şəxslər barəsində. E, deməli, bundan başqa qanunsuz olaraq narkotik vasitələrin, narkotik xassəli bitkilərin kultivasiyası ilə məşğul olan şəxslər barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 237-ci maddəsində nəzərdə tutulan cinayət məsuliyyəti vardır. Az miqdarman da bağlı Azərbaycan Respublikasının İnzibati Xətalər Məcəlləsində məsuliyyət e, 68-ci maddəsində deməli məsuliyyət vardır. Burada Həmin şəxsin şəxsiyyəti nəzərə alınmaqla məhkəmə tərəfindən həmin şəxs cərimə və yaxud da 15 günədək müddətə azaddan mərhum edilə bilər. Az şəxsi silayatlar miqdarına az saxladıqda da, narkotik vasitəni üstündə saxladıqda, onun qəbulu ilə məşğul olduqda. Biz görmüşük ki, yəni kifayət qədər maddi vəsaiti olan insanlar Yəni bu mənfi vərdişə düşər olduqdan sonra ə, maddi iflasa uğrayır. Hal-hazırda müşahidə edirik ki, kifayət qədər yəni ölümlər, yəni içki qəbul edən və narkotik maddə ə, maddələri davamlı qəbul edən insanlar daha cez, daha tez yəni ömürlərini sona vururlar fəqəb ol narkotik maddə daxil qəbul edən xəstələrdə qaraciyər birbaşa toksiki təsir elədiyindən elə bir ikincili olaraq həmin bu maddələr qaraciyərin özündə təmizlənib qana ötürülə bilmir. Bu sırf bu mənalada da ona görə demək bu xəstələrdə qaraciyər də funksiyasını pozur. Qaraciyərin funksiyası qismən pozulmuş olur. Bundan başqa orqanlara dalağa, qaraciyərə, ürəyə, qan təzyiqinə təsir eləyir bədə bağışq sisteminə təsir eləyir, mənfi təsir eləyir. Belə ki, bu xəstələrdə məsələn nar narkotikdən istifadə ilə xəstələrdə ishal halları baş verir tez-tez. Narkotik vasitə elə bir bəladir ki, narkotik ümyəşə elə bir bəladir ki, insanın həyatda çox bir şeyi dağıda bilər. İstəyir ailəsini, istəyir onun həyatını, istəyir ə, gənc bir oğlanın gələcəyini ata olmaq şansını belə əlindən ala bilər. Fiziki xəstəliklərə gətirib çıxara bilər. Ona görə də istəyərdim ki, gənclər narkotikdən uzaq olsun. Bu haram bizneslə məşğul olan insanlar elə biz bizim genofondumuza bir zərbə vururlar ki, təsadüfi deyil ki, bu gün tədqiqatlar göstərir ki, doğum evlərində doğulan uşaqların müəyyən bir faizi xəstə doğulur və yaxud ana olmaq iqtidarında olan gənc ana övladını erkən itirir və özü də xəstəliyə düşər olur və yaxud antogenetik quruluşda onun, yəni antogenez inkişafında ana bətnində onun inkişafı dayanır bu dölün və bu da xəstəliklərlə müşahidə olunur. Hətta həyata deyək ki, güya sağlam doğulursa, sonraki fəsatları bunu göstərir ki, araşdırmalar. Deməli, bunun atası aslı vəziyyətdə olan bir insandır, həmin dediyimiz xoşa gəlməz hallardan. arkamanlar arasında cinayət törətməyə meylli şəxslər çoxdur. Bunların da əsas cinayətə törətməyə səbəb əsasən də onlar oğruq hadisələri törədirlər. Əsas səbəbdəkin bunlar yəni həmin maddənə əldə etməyə pul tapmadıqda bu cinayətə yəni meyllidirlər ki, nəcə oğruq eləsinlər. Lap elələri olur ki, öz evlərinin əşyalarını oğurlayıb satırlar. Belə şəxslər yəni bunlar arasında düzdür, cinayət törətməyə meylli şəxslər əksəriyyət təşkil eləyir. Belə bir statistika da var ki, mən özüm belə bir məlumat oxumuşdum ki, baş verən cinayətlərin əksəriyyəti narkotik vasitələrin istifadəçiləri tərəfindən törədilir. Yəni artıq hər bir şey məhf olmuş insan cəmiyyətə qarşı təhlükə olur və o təhlükələndə acısını yenə də biz cəmiyyət yaşayırıq. Artıq bu narkotik vasitəni əldə etmək üçün maddi imkanı olmayan, cəmiyyətdə yerini tuta bilməyən, uğursuzluğa düşər olan kəs narkotik vasitəni əldə etmək üçün müxtəlif yollara axtarır. Əgər bunun pulu yoxdursa, bu ə, mütləq axlına gələn ilk variantlardan biri cinayət törədərək, kimsə qərətd eliyərək, oğurluq eliyərək, başqa cinayət əməlləri törədərək